500 manat, 400 manat beləsinə pul xərcləyirik. Mənim başım xəstədir, başımla da ürəyim xəstədir, davlendim var. Ondan malcə alıram, pensiya alıram. Qanım düz işləmir. Ona qanım düz işləmir, pensiya alıram. Pensiyanız çatır sizə tərmanı? Yox, çatmıyır. Siz də tibbi sığorta olsa Azərbaycanda? Bu köməkli eləyən vətəndaşlar? O olsa yaxşı olar da, malcəmizi yeryin. Bir səfər eləyəndə iki səfər eləyə bilmirəm. Malcəmizə baxdı, öyle pulum olanda, pensiya alanda gedib biraz elətdirirəm. O ilə biraz kurlanıram, sonra cənəbi. Lazım olur. Olur pul, onu elətdirməcə saxlayıb qalır çöyləsinə. Gözüm xəstədir, zəif görür. İl ərzində verirəm də 400 manat, 500 manat belə hər köçürdürəm həkim. Amma pensiyada almayıram, qalır sonra malicəm. Çatdıra bilmirəm. Gürcüstanda tibbi sığorta artırıq var və insanlar bundan yararlanır. Siz de Azərbaycanda olsa bu insanlara köməkli göstərər? Göstərər, Azərbaycanda olsa köməkli göstərər. Yaxşı olar. Yaxşı olar, göstərər köməkli. Bəs gözünüzün xəstəliyi bağlı, harasa müraciət edirsiniz, ümumiyyətlə dövlət qayğı göstərir? Zərifə. Gözüm, zərifədə, aparıq elətdir, malicəmin əməliyyat olunub gözüm, amma xeyir eləməyib yenə də gözüm, amma deyir, gəl eləyək də, o adı imkanı yoxdur. Neçinə qədər? Heç cəhəz xəstə deyil, ne belə? Yox, yox. Ümumiyyətlə, dərmanların qiymətində razısınız? Mənim maraqlandım. Onu dəqiq deyə bilmərəm, xəstələməyə xəstələyirik, amma dəqiq kəsinçəni kətinlik edir. Təxminə çox təzinlə əlaqəli dərmanlar, bəzi dərmanlar alınır, eləyirik. Vaxtaşırı da belə. Ancaq əlbəttə ki, qiymətlər qane eləmir. Bağışılıqdır. Çox sağ ol. Əlbəttə ki, indi dərman da var, indi müqayisə eləyəndə qiyməti aşağı. Amma ümumiyyətlə götürsək bağışılıqdır. Bahadır. Ha, pulsuz alınım mən. Nə xəstəsiniz? Şəkər. Ümumiyyətlə, dərmanların qiymətində razısınız? Yox, razı deyirəm. Narazıyam. Biri birə satır, biri birə başlaşma olmuş ki, nədir, nətə yalır. Sizə tibbi sığorta Azərbaycanda olsaq, bu vətəndaşlara dəstək olar, tibbi sığorta. Ha, ha, bəli, olar, olar, bəli, əlbəttə. Mən şəkər xəstəsi olduğuma görə il ərzində arıca 1000 manat verdim. Ümumiyyətlə, dərmanların qiymətində razı? Dövlət qoyan qanunlar hamısına razı yox, əlbəttə ki, dövlət təyin edibsə razı yox. Amma bəzə dərmanların keyfiyyətində, qiymətində fərqli olur. Deməzdim. 300-ə, 10-15 qəpik. Əlbəttə, siz də tibbi sığorta Azərbaycanda olsa, o insanların xərclərinə təsir göstərəcək yaxşı mənada? Yaxşı mənada, hə. Çalışıram ki, həkimə dərmana pul xərcləməyim. Yəni, ciddi problemlər olmadığı müddətcə xərcləmirəm. Ümumiyyətlə, dərmanların qiymətində və tibbi səviyyəsində razısınız olur mu? Dərmanların qiymətindən çox xəbərim yoxdur, amma yaxşı dərmanlar yaxşı qiymətədir. Çox bahadır. Çox yaxşı olar. İnsanlar ürəkli şəkildə gedər xəstəxanalara özlərini müayinə etdirmək. Amma bəlkə də bizdə nə qədər xəstəlik var, getməyə ürək eləmirik.